əgər insan ucalmaq istəyirsə, bu qulluqdadır, ibadətdədir və qulluqda nə vaxt həyata keçir, etdiyi əməllər, davranışı, valideynlə davranışı, yoldaşla, baxla, qardaşlarla, hamısı şəriətin tələb etdiyi şəkildə olarsa, o qardaşlar arasında da problemlər çoxdur. Nə qədər şikayətlər olunur. Görürsən, qardaş tələb edir, ama özü isə yerinə yetirmir. Və bu problemdir. Olduqca böyük problem, yəni qardaşlıq o bağlarının qırılmasına səbəb olur. Və insan həmişə çalışmalıdır. Bilməlidir ki, uca insan güzəştə gedən insandır. Uca insan kimdir? Güzəştə gedəndir. Amma o insan ki, xırdalığına gedir. Yox, niyə o mən əyri baxdı? O niyə mən filan sözü dedi? Mən bu söhbəti çürütməliyəm. O insan cılız insan sayılır. Əgər biz tarixə baxsaq, yəni bu böyük alimlərin, böyük insanların, yəni indi də diri qalmasına, sağ qalmasına nədir? Onların nəfsləri üçün intiqam almamadır. Nə vaxt ki, insan nəfsi üçün intiqam almır, ucalır. Nə vaxt ki, insan nəfsi üçün intiqam alır, o insan cılızlaşır. Belə baxanım, məsələn, Əhməd ibn Həmbər, rahimehullah, İbn Teymiyyə və digər böyük insanlar, indi də onlar zikr olunur, onlar yad edilir, amma onlardan da böyük insanlar olublar, yəni hökümdarlar, padişahlar olublar, amma onların hamısı indi tarixin zibilliyindədir. Kim patrildir? Heç kim. Onların ucalmasına səbəb nə olur? Onların ucalmasına nəfsləri üçün intiqam alınması, bu böyük məsələ, böyük bir tövsiyədir. Bax, Əhməd ibn Həmbər, rahimehullah, puldu, döyüldü, zindana atıldı və çıxandan sonra deyib, o insan, o böyük insan, yəni yaşlı insan yox, böyük insandan söhbət edir. Böyük insan nə elədi? Yəni bir dənə bir qovluq götürmədi və o qovluqda siyahı tutmadı. Bir qiymət, filan kəs, bir nəfərin adını, məscid əhli, filan kəs, sən məni zindanda olanda, içərdə olanda yanıma gəlmədin. Sən heç mən çıxandan sonra məni ziyarət eləmədin. Nə biləsin, hansı qardaşlıqdan danışırsan, belə şeylər. Bəzən görsən insan danış qardaşlığa görə də görsən insan dinin çıxmasına səbəb olur. Amma bu insanlar buna qoymazlar. Əgər sənə etdiyin əmək Allah üçündürsə, sən insanlara nə gözləməlisən ki? Yəni belə şeylər fikir verməzlər. İbn Teymiyyə rahimehullah, həmçinin İbn Teymiyyə rahimehullah barəsində İbn Qayyim onun ən qəddar düşmənlərindən bir dünyasını dəyişir. Mən sevinərək gəldim ki, elhamdülillah, yəni İslamın düşmənlərindən bir məhv oldu. İbn Teymiyyə buna kədərləndi, məni acıladı və dedi ki, heç vaxt müsəlmanın ölümünə sevmək olmaz və sonra onun ailəsinin yanına getdi və onlara bir növ təsəlli verdikdən sonra dedi ki, mən sizin atanız yerindəyəm, bugündən sonra nə ehtiyacınız olsa qaldıra bilərsiniz. Fikir verir. Hansı ki, uşaqlar da tanıyır ki, atasının fəni olur. Yəni, bu hərəkəti ilə o düşmənçiliyi aradan qaldırdı. Gör, necə? Yəni, bu böyüklikdir, bu nəfsə ağır gələn bir məsələ. Amma o insanlar nəfsləri üçün intikam almayıblar. Və həmçin bir dəfə onu döyürlər. Döyürlər, özünü zorla məscidə çatdırır və insanlar toplaşır, deyir, kimdir o? Və bizə deyir, onun məsələsini həll edən deyir ki, yox, onlar düz edirlər. Onlar düz edirlər, çünki deyir, onlar iştihad edirlər və iştihad etdiklərinə görə ən azı bir savabları var. Necə yəni, əgər onlar düz edirlər, deməli, sən batıl üzərində, onlar haqq üzərində, yoxdur, onlar iştihad edirlər. İştihad edib döyürlər, yəni düz edirlər. Və buna Allah çoxdan İbn Məsud radiyallahu anh dükana gidəcəsi almağa və pulu əmmamənin o arasından çıxartmaq istəyəndə görür ki, oğurlanır. Pulu oğurlanır. İndi görün, siz nə deyirsiniz deyir. Sən gizlətdiyin yerdə pul oğurlanır. Allah onun əlini qurusun. Onun damarlarında qanını doldursun. Müxtəlif daşlar. Və cəmaat da yığılır, deyir ki, ona əl kəsilməlidir, belə olmalıdır. Amma İbn Məsud radiyallahu anh, o böyük sahabə nə deyir? Deyir ki, Allahım, əgər o insan ehtiyacından uğurluyubsa, Allahım ona bərəkət ver. Ehtiyacından uğurluyubsa bərəkət ver. Yox, əgər o insan günahı olan cürətindən uğurluyubsa, axırıncı günah et. Axırıncı günah et, yəni bundan sonra uğurlamaz. Deməli, böyüklük. Böyüklük güzəşdə getmək. Böyüklük nəfsi üçün intiqam alınmaqdır. Və nə qədər nəfsi üçün intiqam alınır, bilirsən, ucalırsan. Bax, fikir verin, bəzən alimlər misal gətirir. İndi proplanın olduğu bir vaxt. Görürsən, bir insan salilli insandır, maşın sürür. Və birisi gəlib onun qabağında bir oyun çıxardır. Əgər məhəl qoymasa, görürsən ki, insan öz səviyyəni saxlayır. Yox, əgər ona görə onu danlamaq, onu cəzalandırmaq üçün onu danlayacaq. O sürür. Nə olur ki, qıraqdan, əgər ondan əvvəl gördüyü insan belə normal insandır. Bunun arxası düşəndə görür, ya bu kim imiş?
və yəni nə vaxt nəfsi üçün intiqam alır, insan cızıldaşır. Və çox uzatmayım. İxlasla.com saytı tərəfindən təqdim olundu.